Xoşbəxt ehtiram bəyimiz. Bu toy fəxrimizdir, fəxrimiz. Ehtiramı təbrik edir hər birimiz. Yaşasın muğamımız, musiqimiz. 054, 046 və 498. Azərbaycanımızın super səs rejissoru Zahid Bayramlı buradadır, öpürəm onu. Allah sənə canı uzaq eləsin. Allah qoysa, xalqımız qələbə çalandan sonra Zahid müəllim Füzulinin mədəniyyət naziri olacaq. Mədəniyyət şöbəsi müdiri, öpürəm onu. Dostumuz ilə. Thank you.